Amerika Günləri Festivalı çərçivəsində ölkəmizdə səfərdə olan Amerika Birləşmiş Ştatlarının Georgetown Universitetinin imamı Yahya Hendi Qubada olub. Georgetown Universitetinin imamı Yahya Hendi və onu müşahidə edən digər qonaqlar Quba soyqırımı memorial kompleksini və ərazidəki kütləvi məzarlığı ziyarət edərək ermənilərin xalqımıza qarşı törətdikləri vəhşiliklərin bariz sübutları ilə yaxından tanış olublar. Ziyarətçilərə 2007-ci ilin aprelində aşkarlanan Quba kütləvi məzarlığı haqqında ətraflı məlumat verilib. Bildirilib ki, kütləvi məzarlıqdan əksəriyyəti uşaq, qadın və qocalara məxsus olan 400-dən çox insanın sümükləri tapılıb. Jurnalistlərə müsahibə verən Yahya Hendi burada Azərbaycan xalqının yaşadığı hüznün şahidi olduğunu bildirib. Çox təsirləndim. Sülh üçün dua etdim. Dua etdim ki, Azərbaycan narazı bütövlüyü bərpa olunsun. Georgetown Universitetinin imamı Yahya Hendi Qubaya səfər çərçivəsində Ərdəbil məscidində və dağ yahudilərinin yığcam halda yaşadıqları qırmızı qəsəbədə olub. Sevda Cəfərova, Elxan Yusifli, Nail Babayev, Azərtac, Quba.